Britaniyalı ekspertlər Ukraynadakı müharibə ilə bağlı müxtəlif şərhlər səsləndirib. Ukraynada bundan sonra nələrin baş verə biləcəyi ilə bağlı ən çox ehtimal olunan 5 ssenarini təqdim edirik. Senari 1. Sülh müqaviləsi. Rusiyanın bölgədəki vəziyyətinə və sanksiyalara diqqət çəkən ekspertlər bunun Moskvanı atəşkəsə vadar edə biləcəyi qənaətindədir. Rusiyanın xarici və təhlükəsizlik siyasəti üzrə ekspert Sagramoso sülhdən danışmaq üçün hələ tez olduğunu düşünür. Putinin hər təşəbbüsləri ola biləcəyini ifadə edən Sagramoso Rusiyanın Kiyevə nəzarət etmək üçün hərbi hədəflərdə geri qaldığını vurğulayıb. Bildirib ki, Rusiya atəşkəs üçün neytrallıq modelinə işarə edir. Moskvanın bu məsələdə kompromis əldə oluna biləcəyini bəyan etməsi Ukraynanın NATO üzvlüyündən imtina etməsi deməkdir. Plymouth Universitetinin strateji tədqiqatlar üzrə dosenti Fatios Maustakis isə deyib ki, Rusiyanın ölkəni tamamilə işğal etmək arzusu və gücü yoxdur. Neytrallıq mövcud böhranı həll etmək üçün ən yaxşı seçimdir. Newcastle Universitetinin beynəlxalq siyasət üzrə baş müəllimi Katarin Wright hesab edir ki, neytral Ukrayna mövcud münaqişənin sülh yolu ilə həlli və Rusiya işğalına son qoyulması üçün açar ola bilər. Wright bunun uzun müddətli perspektivdə Ukraynanın təhlükəsizlik problemlərini həll etməyəcəyini və neytral Ukraynanın yenidən işğala məruz qalmamaq üçün NATO xaricində təhlükəsizlik əlaqələri axtarmalı ola biləcəyini qeyd edir. Senari 2. Vətəndaş müharibəsi baş verəcək. King's College-nin Müharibə Araşdırmaları Departamentindən Mike Martin iddia edib ki, Rusiya-Ukrayna müharibəsi bitdikdən sonra ölkədə vətəndaş müharibəsi başlaya bilər. Silahlı polislərin öz aralarında döyüşə başlamasının mümkünlüyünü vurğulayan Martin, Kiyevin bu ehtimala qarşı əvvəlcədən tədbir görməli olduğunu bildirib. Senari 3. Hərbi batallıq. Bu o deməkdir ki, Ukraynada müharibə davam edir. Ekspertlərin fikrincə, belə olan halda hər iki tərəfin hərbi itkiləri hədsiz dərəcədə artacaq. Şəhərlərin hədəfə alınması səbəbindən dinc əhali arasında itkilərin davam edəcəyi proqnozlaşdırılır. Senari 4. Rusiya qələbə çala bilər. Bildirilir ki, Rusiya ordusunun irəliləməsi səngiyib, lakin bəzi ekspertlərin fikrincə, hərbi üstünlüyə malik olan Rusiya yenə də qələbə qazana bilər. Adının açıqlamasını istəməyən Avropalı məmur deyib ki, Rusiya ordusu maddi texniki problemlər yaşasa da, bütün bunlar Rusiya ordusunun üstünlüyünü dəyişmir. Moskvanın hərbi qüdrəti bəllidir. Senari 5. NATOya hücum. Ekspertlər bildiriblər ki, NATOya hücum ən az ehtimal olunan senari olsa da ən qorxulusudur. Ukrayna NATO üzvü olan 4 keçmiş Sovet ölkəsi ilə həmsərhəddir. ABŞ ötən həftələrdə Ukraynaya hərbi tədarükü kəsmək üçün Rusiyanın Belarus vasitəsilə NATO üzvü Polşanı hədəf ala biləcəyini açıqlamışdı.